Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Abituriyent verilişi efirdədir. Studiyada mənəm İqrar Eyvazov. Bugün də çox maraqlı mövzu ilə qarşınızdayıq. Təhsil ekspertimiz buradadır, Kamil Talıbov. Xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. Xoş gəldik, İqrar bəy. Kamil, necəsiz? Sağ olun, yaxşı olasınız. Hazırsız mı? Bəli, başlaya bilərik. Suallar çox olacaq. Seyirəm. Çünki canlı yayımlanırıq və bilirsiniz ki, abituriyentlər, eləcə də valideynlər bizə canlı yayım vaxtı suallar ünvanlayırlar. Mən səsləndirirəm, siz də bacardığımız qədər bunu cavablandırırıq. Nəzərə alsaq ki, artıq sabahdan 9 illik bazadan kollecilər ixtisas seçimi də başlayır. Proses avqustun 5-nə qədər internet vasitəsində aparılacaq. Qısa olaraq istəyirəm biraz bundan danışaq və məlumata görə bu il əlavə olaraq 1600 plan yeri də əlavə olunub və bu səbəbdən deyirlər ki, ballar enəcəkmi, enməyəcəkmi kimi bir suallar da var. Buyurun. Deməli, 9 illik bazadan bəli kollecilər artıq seçim sabahdan etibarən başlayacaq və 9 illik bazada kollecilərə seçim necə olur? Orada bir limit məsələsi var yenə. Müəyyən riyaziyyat fənni var ki, burada 10 ballı şagird keçməlidir. Nisbi bal məhdudiyyəti var. Əgər şagirdin 200 balı varsa, əgər riyaziyyatdan şagird 9 bal yığırsa, artıq o seçimdə iştirak edə bilmir. 300 bal maksimal baldır. Buraxılış imtahan nəticəsində olur. Yəni Azərbaycan dili, riyaziyyat və ingilis dili imtahan nəticəsinə əsasən kollecilərə seçim edə bilirlər. Ümumiyyətlə kollecilərə seçim eləyən abituriyentlər üçün hər hansısa bir o 10 bal riyaziyyat limitindən başqa bir də dövlət dili kimi Azərbaycan dilində 20 bal limitini keçməlidir. Cəmi bal isə 60 balın yuxarısında olanlar qabiliyyət tələb eləməyən ixtisaslar xaric digər ixtisasların hər birini seçə bilirlər. Burada bir məsələ də var. 9 illik bazadan son illərdə kollecilərə maraq daha çox artıbdır. Bunun artma səbəbi isə budur ki, şagird 9-cu sinifdən məktəbdən çıxır, 100 bala yaxın bir bal yığır, həmin buraxılış imtahanında və gedir kollecə oxuyur. Kollecə oxuyandan sonra da bu şagird 3 ilin tamamında heç bir imtahan vermədən subbakalavr kimi qiymətləndirdiyimiz kolleci bitirib kollec diplomu ilə oradakı ortalama qiyməti ilə çox rahat şəkildə universitetlərə qəbul ola bilirlər. Ona görə son vaxtlarda kollecilərin maraq biraz artıbdır. Bu marağın artmasının tək səbəbi subbakalavr kimi oradan universitetə birbaşa girişin olmasıdır. Amma yenə də mən istənilən halda buradan abituriyentlərə də, valideynlərə də, müəllimlərə də tövsiyə edirəm ki, əgər şagird 300 ballıq bir sistemdən 150 balı keçirsə, yəni mən onu kollecə yönləndirməyin tərəfdarı deyiləm. Yaxşı olar ki, 90, 120, 130 bal aralığında olan şagirdlər kollecə davam eləsinlər. Nəyə görə? Çünki 150 balın üstündə olan şagird qəbul imtahanlarında 400 bal yığmaq gücünə sahibdir. Yəni 300-dən 150 yığırsa bu adam 400-lü imtahanda bir 200 bal götürə bilər təxminən. Belə hesabla baxanda bu şagird 350-400 baldan rahat şəkildə universitetə qəbul ola bilər onsuz da. Yəni biraz bir il geri atmaqdır özünü. Yəni kollecə gedən bir şagird 2 ildən sonra, 3 ildən sonra universitet sənəd verə bilir ki, arada bir 1 il itirmiş olur. Ona görə mən bütün valideynlərə səslənirəm ki, əgər şagirdinizin balı, övladınızın balı 180-200 aralığındadırsa, bu şagirdi mütləq şəkildə məktəbə davam etdirmək lazımdır. Əgər yox, görürsünüz ki, şagird alınmır, oxumur. İndi valideyn də bunu yaxşı müşahidə edə bilir, müəllim də bunu yaxşı müşahidə edə bilir. Görürsünüz ki, yox, şagirdin 90 balı var. Yəni məcburiyyətlə də qoymuşsuz hazırlığa, müəyyən qədər pul da tökmüsüz, amma hələ ki bir əldə bir şey yoxdur. Onda təbii ki, kollecə müraciət yaxşı bir imkandır, çünki gələcəkdə çox asanlıqla universitetə qəbul var, amma universitetə qəbul da daha çox ödənişli əsaslarla olur, çünki subbakalavrların da kollecilərdən universitetə girişi necə olur? Abituriyentlər əgər plan yerlərini doldurmurlarsa, burada kollecilərə üstünlük verilir. Ona görə pulsuza qəbul olma ehtimalı biraz azdır, çünki pulsuzlar demək olar ki, abituriyent tərəfindən tamamilə dolur və yerdə qalan ödənişli ixtisaslara, kollecdən gələn şagirdlərə, tələbələrə üstünlük verilir. Kamiləm, kollec yoxsa peşə məktəbi? Yəni, mən burada bir mənalı olaraq kollec üstün tuturam, amma son illərdə nəyə görə? Çünki ən azından kollec təhsilinin, belə deyim də, növbəti bir mərhələsi var. Bu dəqiqə hal-hazırda bizim peşə məktəblərinin, düşünürəm ki, bunun üçün də bir addımlar atılıb. Təhsil Naziri tərəfindən peşə məktəblərinə biraz qayğı və diqqət artırıblar. Eyni zamanda yüksək peşə təhsili deyə bir şey var ki, 3 illik peşə təhsili. Oranı da bitirən eyni kollec bitirən kimi subbakalavr hesab olunur. Yəni, peşə məktəblərini bitirənlər də subbakalavr kimi imtahan vermədən universitetə qəbul ola bilər, amma dediyim kimi bu yüksək peşə təhsili olmalıdır. Orada peşə məktəblərində təhsil 1 illik, 2 illik, 3 illik və 4 illik olmaqla bölünür. Burada söhbət 1 və 2 illik olan təhsillərdən getmir. 3 və 4 illik təhsillərdən gedir, hansı ki biz buna yüksək peşə təhsili deyirik. Bu yüksək peşə təhsilini bitirənlər çox rahat şəkildə imtahansız onlar da universitetə sənəd verə bilirlər. Amma fərq bundan ibarətdir ki, indi İqrar bəy, burada vəziyyət belə tənzimlənir. Düşün, 200 baldan yüksək bal toplayanlar hara gedir universitetə? Bəli. Eləmi? 150-100 bal aralığında olan abituriyentlər hara gedir? Bunlar gedir kollecə. Əlində qalır nə? Peşə məktəbi. Yəni peşə məktəbinin biraz şagird kontingenti, tələbə kontingenti o deyil. Yəni ora gedən şagirdlərin əksəriyyəti nisbətən kitaba meylliyi az olanlar olur və peşə məktəblərində biz dərsə meylliliyin nisbətən az olduğunu görürük. Məsələn, mənim peşə məktəbində işləyən müəllim yoldaşlarım da var, onlarla danışıram. Yəni deyir ki, məktəbdə oxuda bilmədiklərinizi göndərsiniz bizim üstümüzə. Yəni burada belə bir məsələ var. Əziyyətini biləcəyik. Və peşə məktəblərində ən böyük problem, İqrar bəy, şagird gedir yenə kimya keçir. Məsələn, gedir yenə fizika keçir, gedir yenə tarix keçir. Yəni, adı üstə bu peşə məktəbidir. Yəni,
bu uşaq oxusaydı onsuz da oxuyardı da. Yəni biz bunu 9 ildən çıxartmışıq. Təzədən göndərib peşə məktəbinə 9 ildə. Təzədən yenə başlayır uşaq tarix. Oxusaydı əvvəldən oxuyardı. Bəli, bu şagirdə burada sillabus problemi var. Yəni məsələn, biz bir uşağı peşə məktəbində əgər göndəriksə, məsələn, bizdə peşə məktəbləri var, dəmir yolu ilə bağlı, çox qəşəngdir. Dənizçilik akademiyasının peşə məktəbi var. Eyni zamanda iqtisadiyyatla bağlı, bərbəri ilə bağlı, aşbazlıqla bağlı gözəl peşə məktəbləri var. Turizmlə bağlı gözəl peşə məktəbləri var. Sadəcə burada mən düşünürəm ki, burada bir peşə yiyələnilməlidir. Yəni peşə məktəbi sənə bir peşə verməlidir. Amma gedirsən yenə vermir qardaş. Yenə eyni şeylər. Yenə Sovetdən qalan müəyyən müəllim kadrları var, müəyyən adamlar var ki, orada işləməlidirlər. Yenə də kimya müəllimi orada fəaliyyət göstərir. Qardaş, artıq bəsdirində. Yəni bu 9 il ərzində attestat verirsən artıq şagirdə. Bitdi. Yəni bu şagird oxusaydı bu kimyanı, onsuz da gedib birinci qrupdan kimya mühəndisliyi oxuyardı. Tək problemimiz peşə məktəblərində budur ki, dediyim kimi, peşə məktəbində peşə öyrədilməsi biraz problemdir. Bəli, maraqlıdır ki, kollecilərdə hansı ixtisaslar oxumağı məsləhət görürsünüz? Mən kollecilərdə bütün abituriyentlərə məsləhət görürəm ki, əgər belə deyim də, işini kollec təhsili ilə yekunlaşdıracaqsa, bu birmənalı olaraq tip kollec olmalıdır. Yəni işini, təhsil həyatını kollec təhsilinə bitirəcəksə tip kollec. Çünki ən pis halda gedəcəksən, orada mamalıq işi var, ümumiyyətlə laboratoriya işi var, stomatologiya var, eyni zamanda tibb bacısı işi var. Biz bunları bitirərək gedib həkim olmayacaqsınız. Yəni bunu gözləməyin ki, həkim olasınız kollec bitirməyə. Amma ən azından diş texniki kimi həyat göstərə bilərsiniz. Hər hansısa bir belə deyim də mamalıq işini bitirən mama ginekologiyaya gedib həkim köməkçisi kimi fəaliyyət göstərə bilər. Əczaçılığı bitirən gedib aptekdə işləyə bilər. Dediyim kimi bir peşə sahiblənirsən 100%, yəni tibb kollecini bitirdiyin anda bir peşə sahiblənirsən. Birinizin tövsiyəm budur. Yəni əgər təhsilinizi kollec təhsil olaraq yekunlaşdıracaqsınızsa, yox, buna bir pilləkən kimi baxırsınızsa, yəni təhsilin növbəti pilləsini davam etdirmək istəyirsə, birmənalı olaraq oradan uzaq durmalısınız. Yəni siz artıq universitet düşünürsünüzsə, kollecdən 2 il sonra mən universitetə gedərəm. Bunun üçün biz daha çox iqtisadiyyat yönümlü ixtisaslar, bunun içində maliyyə, mühasibat, bank işi, vergi, sığorta işi, bələdiyyə işi kimi ixtisaslar var ki, biz buna ikinci qrup ixtisaslar deyirik. Bunları seçməkdə daha çox fayda var ki, çünki bunu bitirən bütün subbakalavrlar, balın nə olmasına nasıl olmayaraq universitetə yerləşə bilirlər. Çünki ikinci qrupda kifayət qədər vakant yeri qalır. Eyni zamanda birinci qrup ixtisaslarından da daha çox bina, nəqliyyat, ondan sonra deyə bilərəm elektrik, istilik, energetik istiqamətində olan kollecilər də subbakalavr kimi yaxşı imkanlar tanır. Hətta pulsuza belə qəbul olma ehtimallar var. Bunun başında Memarlıq İnşaat Universiteti nəzdində olan kollec var, Texniki Universitetin nəzdində olan Rabitə və Nəqliyyat kolleci var, Neft Sənayenin nəzdində olan kollecilər var ki, oranın da ixtisasları bizə gələcəkdə təhsilimizi tam bakalavr kimi davam etdirmək köməkliyi göstərir. Yəni bunun bir universitet davamı var bu ixtisasların. Ona görə indi seçimləri özləri eləməlidirlər. Dedim ki, ya tip kolleci ya da digər saydığımız ixtisaslar istiqamətə getməlidirlər. Kamil, biraz da gələn SMS-lərə diqqət ayırmaq istəyirəm. Yazılar bizə, yenə də SMS-lər çoxdur. 604 bal var burada. Mənim diqqətimi çəkən SMS-lərdən biridir. Şxəliyeva yazıb ki, 604 bal Bakı Dövlət Universiteti Riyaziyyat müəllimliyi Azərbaycan dilində tədris qəbul olmaq mümkündürmü? Mümkündür, bəli. 100% mümkündür. Özdə belə deyim də, əgər həqiqətən də tədris müəllimi istəyirsə, onu birinci yazsın. Niyə görə? Çünki bunun üçün əlavə bir gələcək müəllim kimi ona ekstra bir 100 manat stipendiya veriləcək. Üstünə bir 150 manat da əla stipendiyası, yəni 250 manat stipendiyanı 4 ilə oxuyacaq. Yəni təqaüd veriləcək. Bu əla bir imkandır. Ekstra ikinci bir tərəfdən mən bütün birinci qrupa hazırlaşan abituriyentlər üçün deyirəm, Amerika alt qrupunun şübhəsiz ən yaxşı ixtisası, yəni neft-qazdan da kimya mühəndisindən də müqayisəyə qoyanda ən yaxşı ixtisası riyaziyyat müəllimliyidir. Ki, keçən riyaziyyat müəllimliyi balı 619 bal olmuşdu tədris ilgisində olan tarixdə ilk dəfə olaraq riyaziyyatın keçid balı hüququ keçmişdi. Yəni bu bir tarix idi. Bunu da mən başa düşürəm nəyə görə seçilir. Çünki artıq araşdırırlar və görürlər ki, riyaziyyat müəllimliyini bitirən gələcəkdə maliyyə, mühasibat, iqtisadiyyat istiqamətində, MBA istiqamətində təhsil ala bilər, həm də IT istiqamətində çox rahatlıqla təhsil ala bilər. Ona görə təkcə bakalavr yox, magistr davamının da çox yaxşı olması birinci qrupun, yəni bir nömrəli ixtisasın riyaziyyat olduğunu göstərir. Ona görə şagirdlər də artıq bu ixtisasa meyllənə bilər. Alqışlayıram, yaxşı ixtisasda oxumağa dəyər. Düşə bilərsiniz, 100% düşərsiniz. Əla. Salam yazıb ki, 3-cü qrup 243 bal Mingəçevir Dövlət Universitetində məktəbə qədər təhsil ödənişli qəbul ola bilər. Bəli, düşə bilər, çünki bu il kifayət qədər məktəbə qədər təhsildə ödənişli əsaslarının ölkə üzrə plan yerində müəyyən bir artım var. Ona görə qəbul olma ehtimalı yüksəkdir. Aydındır. Murad yazıb ki, 430 bal var Xəzər kompüter mühəndisliyi. Aha. İndi bununla da bağlı bir şey deyim. İndi burada biraz universitetlərin reklamı kimi getməsin. Məsələn, mənim məqsədim sırf şagirdlərə müəyyən bir istiqamət verməkdir. Xəzər Universitetinin təhsil imkanları yaxşıdır, əladır. Xəzər Universitetindən sadəcə mənim tələbələrdən eşitdiyim tək giley nə ilə bağlı olur? Tək giley bununla bağlıdır ki, universitetin bir korpusu Bakı Xanlıqda, bəli. Digəri Əhməd Rəzəbli küçəsində, Nərimanovda, digəri başqa bir yerdə. Düşünün, şagird birinci dərsə gedir Razinə, ikinci dərs təzədən qayıdır gəlir Nərimanova, üçüncü dərs çıxır gedir başqa bir yerə. Vahid bir cədvəlinin olmaması və növbəli dərsin olmaması, yəni bu universitet üçün böyük bir problemdir. Təhsil əla, yaxşıdır, pis deyil, amma dediyim kimi tələbəliyi süründürməsi ilə keçir. Yaxşı olar ki, Xəzər Universiteti kimi bir universitet özünə bir
inzibati bina artıq müəyyənləşdirsin. Yazıqlar salam 9 illik üzrə 104 balla Bakıda ödənişsiz hansı ixtisaslara düşmək olar? 104 balla ödənişsiz Memarlıq İnşaat Universitetinin nəzdində olan kollecə və Rabitə və Nəqliyyat kollecində müəyyən ixtisaslar var ki, daha çox mühəndislik istiqamətində olan ixtisaslardır. Oğlan şagirdlər üçün ideal seçimdir. Qız uşağıdırsa, amma mən tövsiyə edirəm ki, o maliyyə mühasibat istiqamətində ödənişli təhsil alsın. Onsuz da kollecənin ödənişləri məlum 600-900 manat arası dəyişir illiyi, kifayət qədər aşağıdır. Yəni ixtisas yaxşı olsun. Məncə düşünürəm ki, 2-600 manatı vermək olar, yəni olar. Böyük pul deyil. Nuray Rüstəmli yazıb 584 bal 3-cü qrupda hansı ixtisası tövsiyə edirsiniz? Yəni marağa görə 2 dənə ixtisas var orada. İngilis dil müəllimliyi və Azərbaycan dil müəllimliyi. İkisindən birini tövsiyə edirəm. Yerdə qalan nə dövlət və ictimai münasibətlər, nə politologiya, nə tərcümə. Əmin olun ki, 4 ilin sonunda peşman olarsa o ixtisaslara getməyin. Təbii ki, hüququn da ödənişlisini yoxlaya bilərsə, ödənişsiz üçün böyük ehtimalla şans olmayacaq. Olmayacaq, bəli. 593 bal var. 2-ci qrup Qarabağ Universiteti yaxşı ixtisas tövsiyə istəyirəm deyir. Yəni mən şəxsən o balla Qarabağ Universitetini tövsiyə eləmirəm. Ümumiyyətlə 600-dən yüksək bal toplayan şagirdlərin belə deyim də, yoxsa 2-ci qrupda Qarabağ Universitetini tövsiyə eləmirəm. Çünki əlinizdə Qaranti İqtisad Universiteti var. Sizin də balınız 590-dır. Tədris ingilis dilində olan iqtisadiyyat, maliyyə, mühasibat, biznesin idarə edilməsi. Bu 4 ixtisasdan, hətta beynəlxalq ticarət və logistika, bu 4-5 ixtisasdan hər hansısa birini seçib İqtisad Universitetində gələcəyinizi qarantiyə ala bilərsiniz. Hələ ki Qarabağ Dövlət Universitetinə biraz tələbələrin 500 bal, 600 balla getməsi şəxsən mən tərəfindən tam da anlaşılan qarşılanmır. Düzdür, indi kifayət qədər maraq var, kifayət qədər dövlət tərəfindən qayğı və diqqət də var, imkanlar da var. Amma bir görə yaxşı olacaq. Məncə də yaxşı olacaq. Çünki ilkdir deyə ora diqqət daha çox ayrılır. Çox diqqət var. Məncə görə çox gözəl olacaq. Bəli, görək xeyirlisi inşallah. Amma mən yenə də tələbənin yerinə olsam risk atmaram. Ya biraz gözləyəydi. Yəni 400-lük tələbələr getsinlər görə müəllim heyətinə olacaq. O biraz sual altında. 580 bal var Azərbaycan Tibb Universitetində. Stomatologiya mümkündürmü? Məsləhət görürsünüzmü yazıblar? Əslində məsləhət olaraq bəli. Yəni mən bir çox situasiyada oğlan uşaqlarına tibdən daha çox stomatologiyanı məsləhət görürəm. Çünki işləmə imkanı daha tez və rahatdır. Pul qazanma imkanı daha tez və rahatdır. Amma çox möhtəşəm super karyera istəsə təbii ki bunun başında tibb durur, amma çox çalışmalıdır şagird. 580 bal kifayət eləyərmi? Tibb üçün 100% kifayət eləməyəcək bu il, amma stomatologiyanın bəlkə də şans ola bilər, amma biz statistika jurnalını gözləməliyik. Dediyimiz kimi statistika jurnalı artıq növbəti həftədən etibarən 2-ci və 3-cü qrupların statistikaları çıxacaq. Ondan sonrakı həftə isə artıq 1-4-ün statistikası çıxacaq və burada biz yayımda ilkin müəllim istər mən o artıq bütün ixtisasların dəqiq keçid ballarını elan eləyəcək. Sadəcə 1-2 həftə səbirli olmağınızı istəyirəm. Ay sonunda artıq hər şey dəqiqliyinə elan edəcək. SMS-lər çoxdur. Bu arada qeyd etmək istəyirəm ki, biz canlı yayımlanırıq. Əziz tamaşaçılar, hörmətli abituriyentlər, əziz valideynlər, yazın, göndərin, mən səsləndirim. Kamil müəllim, bizim təhsil ekspertimiz də bizim suallarımızı bacardığımız qədər cavablandırsın. Növbəti bir SMS var. 430 bal Xəzər kompüter mühəndisliyi. Biz səfərləməsə bunu bayaq oxuduq. Bunu bəli oxuduq. Və digər bir SMS var idi. Deyəsən mən həmin o SMS-i bir qədər qaçırdım. Əslində, tarix müəllimliyini soruşurdular, səhv etmirəmsə, Mehrabova idi, səhv etmirəmsə. Tarix müəllimliyi 400 baldan yuxarı idi, səhv etmirəmsə. Mümkündür mü? Mümkün dəyər, bal 450-nin üstündəsə tarix müəllimliyinin ən pis halda ödənişli əsaslarla qəbul ola bilər, amma dövlət sifarişi üçün biraz çətin olacaq. Bu il dediyimiz kimi konkurs biraz ağırdır. İstənilən qrupda konkurs ağırdır, bir də ikinci qrupdan başqa. Zivər Əhmədova yazıb, 615 balım var, tibbin pulsuzu mümkündür mü? Təxminən o intervalda olacaq. Yəni 610-620 aralığında olacağını gözləyir tibb universitetinin bu il keçid balını. Yenə də dediyim kimi bir həftə səbirli olun, bir həftədən sonra inşallah canlı yayımda bütün ixtisasların keçid balını tam dəqiqliyi ilə analiz edib sizə deyəcək. Aydındır. Yenə də soruşurlar 605 bal Qarabağ hüquq mümkündür. Olar. 605 balla. Bəli, olar. Rahat olar. Çünki hüququn balının 605 olacağını Bakı Dövlət də gözləyirik. Orada bir 60 yer ayrılıb Qarabağ Dövlət Universitetində. Bakı Dövlət və Prezident Yardımcı İdarəsi Akademiyası, mən inanmıram ki, dolmamış Qarabağ Universitetində olsun. Yəni birinci oran pulsuzları da olacaq. Üçüncü gələn, yəni hüququn üçüncü keçid balının ən yüksək olduğu yer məncələ Qarabağ Dövlət Universiteti olacaq. Mən Aviasiya Akademiyasında keçəcək, Gömrük Akademiyasında keçəcəyini düşünürəm. Nəhayət ki, Rus bölməsindən də sual verənlər oldu bizə. Neçə verilişdi görmürəm bunu. 542 bal Rus bölməsi qız üçün deyir. Haranı məsləhət bilərdiniz? Kaş qrupu da qeyd edərdilər. Yəni burada bir sual gəldi. Amma belə deyim də, birinci qrupdursa, əgər RK alt qrupundadırsa riyaziyyat və yaxud da RI alt qrupundadırsa informasiya təhlükəsizliyi texnologiyaları, ikinci qrupdadırsa düşünmədən maliyyə, mühasibat, iqtisadiyyatdır. Bu balı kifayət qədər yaxşı bir baldır. Üçüncü qrupdadırsa ingilis dil müəllimliyini tövsiyə edirəm. Dörddürsə təbii ki, tibb universitetindən fizioterapiya və biraz şans ola bilərsə rus sektorudur deyə Sechenov amilini də qiymətləndirə bilərsiniz. Özünüz qərar verərsiniz. Hansı qrupsuzsa hər qrupa uyğun cavablandırır. Aha, maraqlı bir sual var burada. Azifə Əliyeva yazıb ki, salam, balların yanındakı o mənfi nə deməkdir?
Yəni o mənfi biraz jurnallarda bəli, yanlış anlayırlar onu. Daha çox belə deyim də mötərizənin içərisində olur balmayanda. O deməkdir ki, həmin il o ixtisasa dövlət sifarişinə, yəni pulsuz qəbul olan bir dənə də olsun şagird olmayıb. Həmin xanıma demək istəyirəm ki, əgər diqqət etsəz jurnala baxın, daha çox bu prestiji aşağı olan universitetlərdə müşahidə oluna bilər. Siz Bakı Dövlət Universitetində, İqtisad Universitetində, Neft və Sənaye Universitetində buna rast gələ bilmərsiniz. Çünki orada 100% hər ixtisasda pulsuz oxuyan tələbə var. Mə. Məsələn, siz buna daha çox özəl universitetlərdə rast gələ bilərsiniz. Reyting cəhətdən Dövlət Universitetindən uduzan, biraz zəif prestijli özəl universitetlərdə. Bir də Lənkəran Dövlət Universitetindən rast gələ bilərsiniz. Gəncədə, Sumqayıtda rast gələ bilərsiniz buna. Yəni, Bakıdakı prestijli universitetlərdə olmayacaq. Yəni, o deməkdir ki, həmin il ora bir şagird belə olsun pulsuza qəbul olmayıb. Çünki bunun səbəbi nədir? Pulsuz bir universitetə yox, bir ixtisasa verilir. Reytingli universitetlər bütün pulsuzları götürür. O reytingsiz universitetlərə pulsuz üçün təbii ki yer qalmır. Şaban İmanov yazır ki, 505 balla riyaziyyat müəllimliyi Bakı Dövlət Universiteti mümkün olar mı? Məncə olar, çünki RK alt qrupunda keçən il 480-lərdə ya da 90-larda olduğunu düşünürəm. Yəni RK alt qrupuna ildən ilə maraq azalıb deyə RK alt qrupunda 505 bal kifayət qədər yaxşı baldır. Nigar Babayeva da yazıb. 675 bal ikinci qrup prezident təqaüdü ilə UNEK maliyyə ingilis dilində. Məncə prezident təqaüdü olmayacaq. Nəyə görə olmayacaq? Çünki bu il kifayət qədər 400 bal da yığan oldu ikinci qrupda. Mən düşünürəm ki 25 nəfərə verilir hər qrup üzə prezident təqaüdü. Məncə 675-lərə gəlib çıxmayacaq. O hardasa düşünürəm 678-680-lərdə dirənəcək o bal. Çünki 25 şagird düşünürəm ki daha yüksək ballı olar. Amma UNEK-in tədris ingilis libo ixtisasına qəbul ola bilər. 450 baldan tarix müəllimini soruşurlar. Azərbaycan Dövlət Pedaqoji Universiteti qəbul ola bilərəmmi? Dövlət sifarişli biraz çətin olar, ödənişli əsaslarla qəbul ola bilər. Ödənişliyinə mümkündür. Bəli. 450 ilə təqribən mümkün olacaq dedilər. Daha sonra Qiyabidən İAN-ə keçmək istəyirəm. Qiyabidən İAN-ə keçid mümkündür, amma bunun üçün dediyim kimi necə olmalıdır? O transfer artıq başlayıbdır. Bundan da bağlı biraz məlumat verim. Transferdə əsas məsələ siz qəbul olduğunuz il, məsələn, həmin oxuduğunuz ixtisasın qiyabisinə 400 balla qəbul olmuşsunuzsa, o ixtisasın əyanisi 401 baldırsa, siz sonra transfer ola bilmərsiniz. Transfer üçün mütləq şəkildə siz balınızın altında olan bir ixtisası keçid edə bilərsiniz. Bunun əyanidən qiyabiyə, qiyabidən əyaniyə keçməyin heç bir fərqi yoxdur. Hər ikisi mümkündür. Sadəcə bal buna icazə verməlidir. Yazıblar ki, Fatimə Həsənli yazıb ki, salam, məcburi köçkünəm 411 balla Azərbaycan Dövlət Pedaqoji Universiteti tarix müəllimliyi pulsuz, ödənişsiz. Pulsuz deyəndə məcburi köçkündürsə artıq o belə deyim imtiyazlı qrupa aiddir. Onun üstə ödənişli də düşdü ödənişsiz oxuyacaq, amma ödənişsiz mümkün deyil. Yəni ödənişliyə qəbul ola bilər, amma məncə bunun üçün də bir şükür eləsin. Çünki böyük ehtimalla gələn ildən falan bu qaçqın statusları böyük ehtimalla yığışdırılacaq çünki. 278 bal neft, qaz, qiyabi düşə bilərəmmi? Subbakalavr. Yox, burada bir yanlış yanaşma var. O subbakalavr səhv başa düşür. Çünki bunu da bir nəzərinizə çatdırım. Kollec qutaranlarda belə bir şey var ki, məsələn, onlar elə düşünürlər ki, bunları Dövlət İmtahan Mərkəzi 200 balı hədiyyə verir. Elə bir şey yoxdur. O şagirdin balı 78-dir. Subaklar sözünü qeyd edibsə, onun balı 78-dir. Elə bilir ki, müsabiqə buraxılmasın 200 bala din verir. Elə bir şey yoxdur. Sizin balınız 78 baldır, yəni 278 bal deyil. Ona görə bu yanaşma yanlışdır. Sadəcə sizin neft-qazın qiyabisinə qəbul olması üçün, olmanız üçün qiyabidə 10 plan yer ayrılır. O 10 plan yerinə abituriyent doldurmamalıdır. Əgər neft akademiyasında 10-ca nəfər həmin o neft-qazın qiyabisini yazsa abituriyent, 201 bal olmuş abituriyent, oranı yazıb oranı doldursa, təbii ki, siz qəbul olmayacaqsınız. Yəni, bunu biraz subbakalavrlar səhv başa düşürlər. Elə bilər ki, dimdən bunlara 200 bal hədiyyə gəlir, 78 balda subbakalavr balı kimi kollecdən yığdıqları bal gəlir üstə. O elə deyil, siz sadəcə abituriyentlərin boş qoyduğu yerə yerləşə bilərsiniz. Yəni, siz əlavə bir, hər hansısa bir şəxsə dim tərəfindən hədiyyə olaraq bal təbii ki, təqdim olunmur. Bəli. Jurnalistika ilə bağlı sual soruşublar, amma yeri gəlmişkən qeyd edeyim ki, bir məlumatı burdan mütləq tamaşaçıların diqqətinə çatdırmalıyam ki, jurnalistika qəbul olmaq istəyənlər üçün qabiliyyət imtahanlarının vaxtı da açıqlandı. Avqustun 4-də qabiliyyət imtahanı olacaq. Ötən gündən başlayaraq artıq qeydiyyata başlayıb abituriyentlər iyulun 29-u saat 23:59-a qədər Dövlət İmtahan Mərkəzinin internet səhifəsinə daxil olaraq sorğu anketini doldurmaqla qeydiyyatdan keçə bilirlər. Qısa olaraq istəyirəm ki, müsabiqə şərtləri barədə siz məlumat verəsiniz imtahana. Kimlər qatıla bilərlər Kamil müəllim? Buyurun. Deməli, jurnalistika ixtisasına qəbul olmaq istəyən abituriyentlər üçün belə bir şey deyim ki, yəni bal mütləq şəkildə 200 baldan yüksək olmalıdır və blok imtahanında 100 bal limiti keçirilməlidir. Söhbət gedir 3-cü qrupun şagirdlərindən. Və həmin 3-cü qrupun abituriyentləri TC alt qrupu yox, DT alt qrupu üzrə 200 bal limitini keçməlidir. Jurnalistika qəbul olmaq üçün müəyyən bir qabiliyyət imtahanı tətbiq olunub ki, bu qabiliyyət imtahanı nədir? Hal-hazırda Dövlət İmtahan Mərkəzinin səhifəsi aktivdir və orada bir anket var. Şagird ora daxil olur, həmin anketi doldurur. Anketdə səhifəmizdə 10 ya da 12 sual var. Niyə jurnalist olmaq istəyirsiniz? Jurnalistika olan marağınız hardandır? Əsl jurnalist üçün nə lazımdır? Və yaxud da ki, jurnalistika ilə bağlı məlumatları, xəbərlərlə bağlı olan məlumatları sosial şəbəkədən yoxsa kanallardan mı alırsınız? Bu mövzuda bir intervyudur, bir 10 suallıq bir anketdir. O 10 suallıq anketi tamamlayandan sonra müəyyən vaxtdan sonra şagirdin şəxsi səhifəsinə
Qabiliyyət imtahanının vaxtı ilə bağlı, saat neçədə harda olmasına bağlı məlumat gəlir və gedir şagird qabiliyyət imtahanında iştirak edir. Qabiliyyət imtahanı bir ya da ki bir səhifə yarımlıq bir esse, yüngül bir inşa yazırlar. Orada çox fantastik bir yazı yazmağa ehtiyacı yoxdur. Əgər fikrini sərbəst şəkildə ifadə etməyə bacarırsa tələbə və orfoqrafik xətalar bir o qədər çox yol vermirsə, durğu işarələrini düzgün istifadə edirsə, istənilən şagird keçir. Yəni bəlkə də qabiliyyət imtahanlarının içində ən şəffaf olan məsələ jurnalistikadır. Çünki mən indiyə qədər jurnalistikanın qabiliyyət imtahanından kəsilən tələbəm olmayıb. Yəni hər il ora mənim özümün yönləndirdiyim tələbələr olur. Hər biri məqbul alır. Yəni oxuma, yazma qabiliyyəti ola bilən hər kəs orada məqbul ola bilər. Ondan sonra seçimlərin içərisində jurnalistikanı da seçə bilirlər və bu o demək deyil ki, artıq siz oranın qabiliyyətində iştirak edirsə mütləq jurnalist olacaqsınız. Elə bir şey yoxdur. Yenə də konkurs zamanı ürəyiniz istəyərsə, məsələn, jurnalistika heç yazmaya bilərsiniz. Sadəcə bu sizə nə imkanı verir? Məsələn, hazırda statistika jurnalı yoxdur əlimizdə. İndi ola bilər ki, siz 350 balınız var və açırsınız jurnalı, baxırsınız ki, 3-cü qrupda 350 balla normal ixtisas yoxdur. Amma jurnalistika o şagird üçün ideal seçim olar. Əgər qabiliyyət imtahanında iştirak eləmirsə, istər-istəməz jurnalistikanda ixtisas seçimi zamanı yaza bilmir. Ona görə mən bütün belə deyim, nit qabiliyyəti olan, bir az da olsa televiziya, jurnalistikaya maraq olan bir şagird tələbə varsa, balı 350 aralığındadırsa 350-400. O adam mütləq şəkildə o qabiliyyət imtahanından keçməlidir. Çünki inandırım sizi gedib yazacağınız ixtisas sosial işdir. Yəni 350-400 balla yazacağınız ixtisas sosial işdir və jurnalistika ixtisasından qat-qat yaxşı ixtisasdır. Yəni bunu dəyərləndirməlidir bütün şagirdlər, bütün valideynlər. Yenə deyirəm, biraz da kişi, belə deyək də, ata, valideynlər öz övladlarını bura yönləndirmirlər, kəşir, jurnalist qız uşağı falan filan, belə söhbətlər çox olur, amma mən bunu hər il ixtisas seçimində görürəm. Amma yəni nəzərinizi satdırım ki, jurnalistika sadəcə müxbirlik, sadəcə ora getdi, bura getdi, bundan ibarət deyil də, indi müxtəlif sahələri var. Çox rahat şəkildə gəlib ofis şəraitini də işləyə bilərlər, yəni narahat olmasın. Aydındır. Yenidən qayıtmaq istəyirəm SMS-lərə. Burada yazıblar ki, deməli 645 bal Bakı Dövlət Universiteti hüququn İngilis bölməsi məsləhətdir, yoxsa Azərbaycan bölməsi? Bir də İngilis bölməsində təhsil necədir? Ümumiyyətlə, Bakı Dövlət Universitetində iki istiqamətdə, bu bir riyaziyyat, bir də hüquq istiqamətində İngilis bölməsi yaxşı deyil. Yəni, bunu bir nəzərə çatdırım. Həm də hüquq onsuz da ağır ixtisasdır, bunun İngilis oxunması ekstra bir ağırlıqdır. Bakı Dövlət Universitetində o kadr yoxdur. Bəli. Sadəcə olaraq tək üstünlüyü nədir oranın, deyim də, tələbələrin təhsil səviyyəsinin yüksəkliyi. Çünki ora qəbul olan şagirdlərin hər birinin təhsil səviyyəsi çox yüksəkdir. Yəni hamısı 650 balın üstündə olan şagirdlərdir və bəy inanmıram ki, o balla ora qəbul ola bilsin. Çünki orada kifayət qədər plan yeri azdır və məncə düşünürəm ki, bal neçə idi? Deyəsən 645 idi, deyirəm. Bəli, bəli, bəli. Yəni o bal kifayət edəcəyini düşünmürəm. Sadəsini oxusun, peşman olmaz, narahat olmasın. Başa düşürsən, hüququ sadəsi ən yaxşılarındandır. Yəni gedir. Aydın. Burada bir diqqətimə də çəkən məqam oldu. Nəhayət biologiyanın adı çəkildi burada. Neçə vaxt axı biologiyanın, fizikanın adını eşitmirdim. 283 bal, biologiya ixtisası üzrə Qərbi Kaspi Odlar Yurdu Universiteti mümkündür. Ümumiyyətlə, biologiya... Bəli, çox rahatlıqla mümkündür. Biraz burada yanlış yanaşma var. Sanki biologiyanı oxuyub tibb oxuyacaq deyə inancda olan insanlar var. Yəni, elə bir şey yoxdur, onu birinci deyim. Yəni, oranı bitirib həkim olacaqsınız, həkimli istiqamətə gedəcəksiniz. Mümkün deyil, yəni... Maksimum orada biotexnologiya istiqaməti gedəcəklər, mikrobiologiya oxuyacaqlar, amma magistraturada, yəni siz bir həkim olmayasınız. Laboratoriyada falan. Bəli, yəni siz bir həkim olmayacaqsınız, mümkün deyil. Ona görə olmasa gedin psixologiya oxuyun. Əgər Qərbi Kaspini nəzərə alırsınızsa, gedin orada psixologiya oxuyun. Ən azından onun tibb universitetində davamı var. Yəni gedib orada psixologiyanı oxuyub, klinik psixologiya oxuya bilərsiniz tibb universitetində. Amma biologiyası tibb universitetində aparıb çıxartmaz, heç bir ixtisasda. Yazıblar 3-cü qrup DT 440 haranı məsləhət görürsünüz? 3-cü qrup DT 440 şagirdin öz istəyindən çox şey asılıdır. Dediyim kimi, qabiliyyətdən keçsə jurnalistika tədris ingilisində Bakı Dövlətini məsləhət görərəm. Eyni zamanda 440 balla Azərbaycan və ingilis dil müəlliminin ödənişlilərini yoxlaya bilər, əgər ödəniş əsaslarına istəyirsə. Əgər müəllim də olmaq istəmirsə, əlində tək qala yazacaq ki, sosial iş qalır. İqtisad Universitetində sosial işi yoxlaya bilər, amma mən tövsiyə eləmirəm şəxsən sosial işi. 510 balın hüququn qiyabisindən sonra əyaniyə çevirmək mümkündürmü? Mümkündür. Bunu biraz əvvəl biraz... Ya, bayaq buna bağlı danışdıq. 510 balla siz qiyabiyə qəbul ola bilərsiniz. Bu mümkündür. Amma dediyim kimi də siz qiyabidən əyaniyə çevirmək üçün sizin əyani bal, o həmin ixtisasın əyani balına sizin balını satmalıdır. 510-da heç vaxt hüququn balı düşməyib onun əyanisi. Nərgiz yazıb ki, salam, 115 balla Nüngeşevir tibb kollecində mamalıq ixtisası və ya tibb bacısı ixtisasına düşmək mümkündürmü? Olar, yəni məncə düşünürəm ki, ödənişli və ödənişsiz deyil, fərq eləmir əslində. Olar, olar. Dediyim kimi, orada ödəniş çox da böyük deyil də, 600-700 manat civarında olur. Hər ikisi də mümkündür, amma mamalıq işi yoxdur, digər əczaçılıq biraz daha, tibb bacısı daha aşağı olur nisbətən malı. Ora daha rahat düşə bilər. Mən bilən orada ən yüksək bal ilə mamalıqdır. Mamalıqdır, bəli. Mamalıqdır. Mümkündür bir sözlə. Subbakalavr üzrə 90 bal toplamışam universitetə, informasiya texnologiya ya da kompüter elmlərinə düşə bilərəmmi ödənişli? Bəli, düşə bilər. Mümkündür. Bəli, bəli, subbakalavrlar IT ixtisaslarına qəbul ola bilirlər. Keçən ildə kifayət qədər tələbəni qəbul etdirmiş ki, xatırlayıram. 3-cü qrupda 376 balından təhsildə sosial psixoloji xidmətə qəbul olmaq olurmu? Bakıda ödənişsiz.
Ödənişsiz yox, mümkün deyil. Ödənişsiz olmayacaq. Bəli. Olsa ödənişin olacaq. Ödənişin olacaq. Bəli, ödənişsiz 400-ün üstündə olacaq ixtisas. Aydın da. 529 bal Naxçıvan Dövlət Universiteti hüquqşünaslıq əyani ödənişli əsaslar. 529. Bəli. Naxçıvan əyani ödənişli. Ola bilər. Yəni bu il ola bilər, keçən il olub. Yəni ödənişlisi o civarda olub Naxçıvanda da. Aha. 105 buraxılış blokla birgə 180 balla Qarabağa düşə bilərəmmi? Mümkün deyil. Qarabağ Dövlət Universitetinin qəbul olması minimal 200 bal tələbi var və blok imtahanına şagird 100 mütləq keçməlidir. 100 mütləq keçməlidir. Bəli, mütləq. Çünki ödəniş yalnız dövlət sifarişidir, pulsuzdur ancaq Qarabağ Universiteti. Orada 200 şərti mütləq ödənməlidir. Aydındır. Biznesin idarə edilməsi, necə ixtisaslı soruşurlar, yaxşı ixtisaslı, oxumağa dəyər mi, yoxsa dəyməz? Dəyər, magistr davamı da çox yaxşıdır, ona görə çox rahat. 150 ballıq ixtisasların içərisində də cəmiyyətdə elə bir yanaşma var ki, 150 ixtisas pisdir, amma heç də elə deyil. Yəni, nəzər yetsələr, görərlər ki, biznesin idarə edilməsi ingilis dilində olan iqtisad universitetində 600 baldır keçdi. Yəni, bu pis ixtisas olsa onun keçdiyi 600 bal olmaz. Sadəcə, niyəsə dövlət o ixtisası 150 ballıqları bir imkan kimi sağ olsun, veribdir. Aydındır. Digər bir sual var burada diqqətimi cəlb eləyən. Royal Əliyev yazıb ki, 5-ci qrupda qabiliyyət tələb etməyən ixtisaslar hansılardır? Qabiliyyət tələb etməyən ixtisaslar yalnız dizayn ixtisasıdır. Yəni, 5-ci qrupda ondan başqa digər ixtisasların hər biri qabiliyyət tələb eləyir. Dizayn ixtisasının da hər birinin, düşünürəm ki, keçid balı 100... Ən aşağı vəziyyətdə 150-160-da Gəncədə texnologiya dizayn var, ora ola bilər. Bakıdakı olan dizaynların hər birini 200-dən yüksək olacağını gözləyirəm. Bu illərim İtaliya, Azərbaycan Universitetində dizayn ixtisası fəaliyyət göstərəcək artıq. Ondan başqa, eyni zamanda ADA Universitetində ilk dəfə dizayn ixtisasını açıbdır. Təhsil haqqısı səfərimizdə 8000 manat olmalı idi, kifayət qədər yüksək idi. Kifayət qədər çoxdur. Bəli, amma mən düşünürəm ki, ADA-da o ixtisası oxumağa dəyər. Dəyər. Dəyər, dəyər. Dəyər. Deməli, burada Hüseyn Mirzəyev yazıb ki, 437 balla kimya mühəndisliyi pulsuza. Çox rahat. Ola bilər. Bəli, Bakı Neft Məktəbindən başqa hər yerdə olar. Aha. Neft və Sənaye Universiteti olar. Bu texnik universitet ola bilər, amma bir də Bakı Neft Məktəbindən başqa yerdə ola bilər. Maraqlıdır. 590 bal alt qrup, məsləhət istəyirəm, informasiya təhlükəsizliyi, yoxsa texnologiyaları, RI alt qrup? Bunun arasında da böyük bir ciddi fərq yoxdur. Yəni, yenə deyirəm, əslində var da informasiya təhlükəsizliyi, belə deyək də, bir sistemin, bir şəbəkənin, bir saytın mühafizəsidir, qorunmasıdır, texnologiyaların qurulmasıdır. Burada böyük bir fərq yoxdur. Hansına qəbul olursa olsun, şagird, tələbə gələcəkdə özünü inkişaf elətdirəcək, kurslara gedəcək. Özü istədiyi, bu ümumiyyətlə 4 ixtisas var ki, kompüter elmləri, kompüter mühəndisliyi, informasiya təhlükəsizliyi, informasiya texnologiyaları, hətta və hətta informatika müəllimliyi. Yəni bunun 5-inin də oxuyan bütün tələbələr gələcəkdə özlərini inkişaf elətdirməklə istədiyi istiqamətə gedə bilərlər. Həm kodlamışdırmaya gedə bilərlər, həm data analitikaya gedə bilərlər, hər birinə gedə bilərlər. Heç bir fərqi yoxdur onlarda. Yazıblar ki, Natavan yazıb ki, salam, 401 bal, rus bölməsi, 3-cü qrup, bədii yaradıcılıq və dramaturgiya, necə ixtisasdır, zəhmət olmasa? Əslində bu, Memarlıq, Mədəniyyət və İnsanət Universitetində olan bir ixtisasdır, bədii yaradıcılıq və ekran dramaturgiyası. Buna rejissorluq da deyirlər, bəli, dırnaq içərisində. Şagirdin marağı, həvəsi varsa getsin, amma mən, məncə ingilis dil müəllimliyi daha... Məncə də, yəni gedib hansı filmi çəkəcəksiniz, hansı serialı çəkəcəksiniz? Yəqin olmayan... Tarantino-ya falan çox bağlı, bizdə o vəziyyət biraz kritikdir. O, bəli də, bu reallıqdır, bunu barışmalıyıq. 678 bal, banımda kimya mühəndisliyi yaxşıdır. Birinci qrup prezident təqaüdünə də düşə bilirəmmi? Prezident təqaüdü çətin olar, yəni, çünki 678 bal birinci qrup üçün aşağı baldır. Yəni necə aşağı baldır? Təqaüd üçün. Çünki hər il prezident təqaüdləri 685-lərin, 688-lərin üstündə olur orada. Birinci qrupa gedən şagird səhv eləmir. O gücdə oxuyan şagird səhv eləmir. Yəni o şagird 100% gedir blok imtahanı 400 yığır. Məsələn, bax indi cavablar çıxacaq. Mən buradan elan eləyim. Yəni çox kifayət qədər çox 400 bal maksimal bal yığan şagird olacaq. Çünki birinci qrupda fənlər dəqiq fənlərdir. Şagird orada səhv eləmir. Şagird daha çox tarixdə, humanitar fənlərdə səhv elətdirmək olur rahat. Amma əgər bir şagird oxuyursa, onu texniki fənlərdə səhv elətdirə bilmirsən. Ona görə düşünürəm ki, o bal kifayət eləməz prezidentə qaldı. Yəni deyirsiz 400 yığanlar olacaq? Bəli, bəli. Məsələn, bax, üçüncü qrupda bir dənə də olmadı. Yəni mən bunu sizə indi burdan deyim. Bir nəfər belə şagird 400 bal yığmadı. Təsəvvür edin. Söhbət birinci qrupdan gedir də. Bəli, 1 və 4-dən. Yəni orada 400 bal yığan kifayət qədər hər il şagird olur, bu il də olacaq. Yəni bu il niyə olacaq? Çünki yenə deyirəm, 300 bal yığan şagirdlərimiz kifayət qədər çoxdur. Onların motivasiyaları da yüksəkdir artıq. Birinci imtahandan sarsılıb tutarsa belə, ikinci imtahanda özlərini toparlayırlar o şagirdlər. Məsələn, mənim öz dərs keçdiyim şagirdlərdən də mən bəzilərini danışıram. Məsələn, görürəm ki, bu şagird 400-ə gedir artıq. Çünki bir də bizim müəyyən məktəblərimiz var ki, bu Sumqayıtın liseyləridir, Bakıda olan fizika informatika təmayüllü liseydir. Buranın şagirdləri çox potensiallıdırlar. Yəni bu şagirdlər oradan çox rahatlıqla gedib 400 yığa bilirlər dövlət imtahan mərkəzinin imtahanlarından. Sadəcə bizdə problem humanitar sahədədir. Texniki sahədə şagirdlər yüksək bal yığır. Oradakı tendensiya var da, şagird ya oxuyur, çox yüksək bal yığır, ya da kimya fizika rezidə elədi ki, şagird oxuya bilmir, gedir limitə düşür.
Yəni fikir versək birinci qrupdan ballar, bəli, birinci qrupun ballarına baxsaq, pik ixtisasların balı 670-lərdədir. Digər ixtisasların hamısı 200-dür. Ya super oxuyanı var. Ya da heç nə oxumayanı var. Mən təşəkkür edirəm. Minnətdaram. Çox sağ olun. Biz ayrılan efir vaxtı burada yekunlaşır. Hörmətli tamaşaçılar, abituriyent verilişini izlədiniz. Bizim növbəti buraxılışımız həftənin bazar ertəsi. Birinci gün olacaq. Saat 18-də yenidən abituriyent verilişini izləyə biləcəksiniz. Mütləq izləyin. Növbəti günlərdə daha maraqlı olacaq. Və mən bu arada təşəkkür etmək istəyirəm Kamil Talıbova. Təhsil üzrə ekspert qonağımız idi Kamil Talıbov. Kamil, çox sağ olun. Siz sağ olun, İlhan bəy, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugünlük bu qədər. Həftənin bazar ertəsi abituriyent verilişində yenidən görüşərik. Salamat qalın.